Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluq tərəfindən həyata keçirilən birgə əməliyyat istintaq tədbirləri nəticəsində Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin vəzifəli şəxslərinin qanuna zidd əməllərinin qarşısı alınıb. Bu barədə Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun birgə yaydığı məlumatda bildirilir. Faktla bağlı Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində başlanılmış cinayət işi üzrə Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev Evin müavini general-leytinat Nağıyev Əfqan Vəlioğlu, Dövlət Sərhəd Xidmətinin yüksək rütbəli hərbi qulluqçuları və mülki şəxslər şübhəli şəxs qismində həbs ediliblər. Hazırda araşdırmalar davam etdirilir. Məsələyə münasibət bildirən təhlükəsizlik üzrə ekspert İlham İsmail bildirdi ki, bu həbs icra başçılarının həbsi seriyasının davamıdır. Ekspert əlavə etdi ki, bu həbs həm də onu göstərdi ki, Dövlət Sərhəd Xidmətinin əməkdaşları rüşvət müqabilində istənilən adamı sadə vətəndaşdan tutmuş cəsusa kimi hər kəsi ölkə sərhədlərinə buraxa bilər. Bu ölkədə belə deyəsək ki, başlanan icra başçısı icra başçılarının həbsi rüşvət üstündə məhz, konkret olaraq rüşvət üstündə tutulması həbsinin seriyasının davamıdır. Hamı soruşurdu ki, bu ölkədə elə biri də mən deyirdim ki, ölkədə təkcə rüşvəti icra başçıları almırlar. Ölkənin bütün strukturlarında rüşvət var. Necə ki, Mədəniyyət Nazirliyində biz fikirləşirdik ki, ən belə zərif incə yerdə Mədəniyyət Nazirliyində onun musiqi məktəblərindən rüşvət toplayırlarsa, bütün ölkənin təhsil sistemindən rüşvət toplayırlarsa, aydın məsələdir, burada heç bir struktur kənarda qala bilmir, o cümlədən Dövlət Sərhəd Xidməti. Və çox təəccüb ki, hərbi sistemin özündə bu cür halların baş verməsi, əvvəl baş vermiş hadisələr var, icra başçıları, ondan sonra Mədəniyyət Nazirliyinin. Bu qat-qat təəssüf doğrucudur. Çünki ölkənin müdafiə qabiliyyətində müəyyən rol oynayan bir strukturlardan biri də Dövlət Sərhəd Xidmətidir. Əgər Sərhəd Xidməti də sərhədləri bu korrupsiya ilə mübarizə aparırsa, sabahları bizim sərhədimizin sularından da, belə çıxır ki, qurudan da, rüşvət və korrupsiya ilə istənilən casusundan tutulmuş hasta bir hərbi müdaxiləsinə şərait yarada bilərlər. Təki rüşvət də versinlər. Ona görə də mən hesab edirəm ki, elə bütün bunların hamısını bütün strukturlarda perspektivdə Müdafiə Nazirliyindən tutmuş digər strukturların hamısına qədər bütün bunların hamısının qarşısını alınması çox zəruridir. Burada bir məsələ də mənim üçün çox yaxşıdır ki, Dövlət Təhlükəsizlik Xidmətindən Baş Prokurorluq tərəfindən həyata keçmiş birgə əməliyyatı istintaq tədbirləri keçirilir. Nəzərə alın ki, hər iki qurumun rəhbərləri əvvəllər bir işləyiblər, bir korrupsiya idarəsində işləyiblər. Görünür, həmən tandem uğurla əvvəldən onlara məlum olan çox şeyləri uğurla həyata keçirməyi bilirlər. Yadınızdadır mı, biz neçə gün bundan əvvəl Azərbaycan balıqçısını Qazaxıstan tərəfindən ateşlə öldürmüşdülər? Bəli, bəli, bəli. Biz bu iki dövlət arasında münasibətin gərginləşməsində sərhəd xidmətinin müəyyən ola bilici rolu olur. Nə mənada? Yəni ki, imkan yaradırlar, rüşvətlə şərait yaradırlar. Balıqçılar keçir o tərəfə. İki dövlət arasında münaqişə nota dərəcəsinə qədər gəlib çıxıbdır. Mənbənin axtaranda ola bilsin ki, gəlib həmən sərhəd xidmətçiləri çıxır. Çünki qarşı tərəfin sərhəd xidməti bu işə reaksiya verirsə, bizimkilər deməli sərhədi pozub keçiblər ora. Niyə reaksiya verilməyibdir? Yəni, bir nüans kimi bunu da istəyərdim ki, xatırladasınız. Ola bilsin ki, buradan da məsələlər araşdırılanda çıxım mümkündür ki, məsələ belə əyri yollarla pul qazanma